Dostlar, zəhmətkeş əkinçilər, bu gün 21 aprel 2026-cı il Bakı şəhəri Türkan kəndində Türkan Aqro ştilxanasındayıq. Arçiç firmasının Azərbaycandan rəsmi nümayəndəsi olduğu Cənubi Koreyanın Nongobyo firmasının Avella F1 Karnişon tip açıq sahə tikanlıq yarının baxmaq üçün gəlmişik. Müştərimizin sifarişidir. Avellanı tanıyan əkinçilərimiz bu çeşidi əkməkdə davam edirlər. Çünki həm süfrəlik, həm də turşuluq bağlamaq üçün çox gözəl çeşiddir. Və üzü payıza yəni bu çeşidi turşu bağlayan sexlər, zavodlarda çox gözəl qəbul edirlər. Yəni əkinçinin əlində qalmır bu çeşid. Bizi izləmədə qalın. Hər zaman sizə yeni çeşidlərimiz barədə məlumat verək.